أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. Tövbə surəsindən yenə bir neçə ayət oxuyacağım. Suratu Tövbə. Ömər ibn Xattabın belə bir sözü var. Deyir ki, oğlanlarınıza Tövbə surəsini əzbərlədin, qızlarınıza da Nur surəsini. Səbəb, Tövbə surəsində kişilərin əhkamı var, kişilik var. Nur surəsində isə qadınların, qızların əhkamı var. Onun üçün Tövbə surəsi müsəlmanların izzətli zamanında, güclü zamanında nazil olmuş və bu ayətdə olan əhkamı əshab Peyğəmbər sallallahu əleyhi və səlləmlə birlikdə müşriklərə uygulamışdı. İndi həmən izzətli zaman olmasa da belə, müsəlman oxumalıdır bunu. Və Ömər ibn Xattabın dediyi söz, uşaqlara öyrədin, əzbərlədin. Yəni, uşağın içərisində bundan, bu Tövbə surəsinə nə əmələ gəlir? Həmən o izzət əmələ gəlir. Yəni, bununla tərbiyələnir, kişiliklə tərbiyələnir. Allah təbarəkə və teala deyir ki, Qul ənfiqu təv'an əv kərhən lən yutəqabbələ minkum. İnnəkum kuntum qavmən fəsiqin. Onlara deyir ki, könüllü də versəniz nəfəqə, xoşunuza gəlmədən, məcbur da versəniz, onsuz da sizdən qəbul olunmayacaq. Ona görə ki, siz fasiqlərsiniz. Münafiqlərə aiddir bu. Yəni, sən xoşu ilə ver və yaxud da xoşun gəlmədən ver. Münafiq olduqlarına görə Allah Subhanahu taala qəbul etməyəcək. Və ardınca Allah Subhanahu taala özü açıqlayır bunu. وَمَا مَنَعَهُمْ أَنْ تُقْبَلَ مِنْهُمْ نَفَقَاتُهُمْ. Onların verdiyi nəfəqələrin qəbul olunmasına mane olan şey illə ennəhum kəfəru billahi və bi rasulihi. Allaha və Rəsuluna küfr etməkləridir. Demək, insan Allaha və Rəsuluna küfr etdikdə onun sədəqəti qəbul deyil. Niyə? Sədəqə, nəfəqə ibadətdir. İbadət yalnız müsəlmandan qəbul edilir. Belə nafilə fərz olmayan bir ibadət də olmuş olsa, Allah subhanahu wa ta'ala kafirdən, münafiq də kafirdir, heç bir salih əməli qəbul etmir. Səbəb, həmən o mani olan şey nədir? وَمَا مَنَعَهُمْ. Mani olan şey, Allah deyir ki, Allaha və Rəsuluna küfr etməkləridir. Kafirdən Allah subhanahu wa ta'ala əməl qəbul etmir. Və bunun kitab və sünnətdə başqa dəlilləri də var. Allah subhanahu wa ta'ala deyir ki, وَلَوْ أَشْرَكُوا. Əgər Allah şərik qoşarlarsa, لَحَبِتَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ. Onların bütün əməlləri boşa çıxar. Lakin bir kafirin yaxşı bir iş görməsi, salih bir əməl işləməsi onun üçün xeyirlidir, bəli xeyirlidir. Yəni, bunu biz görürük ki, oxuyuruq ki, Allah kafirdən heç bir əməl qəbul etmir. وَمَنْ يَكْفُرْ بِالْإِيمَانِ فَقَدْ حَبِتَ عَمَلَهُ. Allah subhanahu ta'ala deyir, imana küfr edənin əməli boşadır. Peyğəmbər sallallahu aleyhi ve səlləmə belə xitabən deyir ki, لَا إِنْ أَشْرَكْتَ لَا يَحْبَتَنَّ عَمَلُكَ. Sən də Allah'a şərik qoşsan, bütün əməllərin boşa çıxacaqdır. Qiyamətə gəldikdə, axirət gününə gəldikdə, kafirlərin yaxşı əməllərini Allah subhanahu wa ta'ala deyir ki, Furqan surəsində وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْسُورًا. Onların bütün yaxşı əməllərini bir araya gətirib, sonra səpələnmiş çola çevirərik. Deməli, bütün işlərin qəbul olunmasının əsli, kökü, mehri tövhiddir, imandır. Tövhid iman varsa onun üzərinə bina edilir. Bütün əmirlər, bütün müstəhəblər. Əgər yoxdursa bu, onlar heç birisi Allah qatında keçərli deyil. Lakin kafirin yaxşı əməlinin kafirə xeyri var, var. Peyğəmbər sallallahu aleyhi ve sellem Səhih Müslimdə keçən hədisdə deyir ki, İnnəl kafirə izə amilə həsənətən. Əgər bir kafir yaxşı bir əməl işləyərsə, ətbəəhullahu rızqan. Allah rızq verir ona görə, həmən kafirə. Və innəl mümin izə amilə həsənətən. Mümin isə yaxşı əməl işlədikdə, ətbəəhu rızqan, rızq verər. Və ittəxara səvabəhu ilə qiyamətsə, savabınsa qiyamət gününə saxlayır. Deməli, kafir bir şey qazanır, müsəlmansa iki şey qazanır. Kafir dünyalıq qazanır nəysə.
Allah subhanahu wa ta'ala kafirlərə də bu dünyada şifa verir, rızq verir, övlad verir, çətinlikləri onlardan uzaqlaşdırır. Allahdan istədiklərinə görə Allah subhanahu wa ta'ala kafirlərin istəklərini onlara verir. Ayətlərdə işarət edir buna. Allah subhanahu wa ta'ala kafirlərlə bağlı deyir ki, فَلَمَّا رَكِبُوا فِي الْفُلُكِ دَعُوا اللّٰهَ مُخْلِسِينَ Gəmidə fırtınaya düşdükdə Allah'a çağırırlar yalnız. Deməli, kafirlər də çətin anda Allah'a çağırırlar. Sonra Allah təbaraka və teala deyir ki, فَلَمَّا نَجَّاهُمْ إِلَى الْبَرِّ Onları sahilə çıxardıqda yenə Allah'a şərik qoşarlar. Şahid onları dənizə çıxartdıqda, deməli, dualarını qəbul edir. Allah'a yalvarırlar fırtınada, Allah da onların duasını qəbul edib sahilə çıxardır. Deməli, kafirlərin də duasını Allah subhanahu teala istədikləri şeyi bu dünyada onlara verir. Və dünyada yaxşı əməllərinə görə onlara rızq verir. Ahirətdə isə etdikləri əməlin heç bir əcri, savabı, mükafatı yoxdur. Lakin qiyamət günü kafirlər Allah'a subhanahu wa ta'ala desələr ki, filan işi gördüm, filan işi gördüm, filan işi gördüm. Allah subhanahu ta'ala da onların qabağına qoyacaq nəyi var? Qat-qat artıq onlara əvədini qaytardığını var ki, deyəcək ki, bunu verdim, bunu verdim, bunu verdim əvədini. Sonra Allah subhanahu wa ta'ala Peyğəmbər sallallahu aleyhi ve sellemə xitabən deyir ki, فَلَا تُعْجِبْكَ أَمْوَالُهُمْ وَلَا أَوْلَادُهُمْ Deyir ki, ey Muhammed, onların mal dövləti və övladları səni təəccübləndirməsin. Yəni, baxırsan kafirlərə Allah subhanahu wa ta'ala çoxlu var dövlət verib, övlad verib, dünya malından bol verib. Allah təbarəkə və teala Peyğəmbərinə deyir ki, təəccüblənmə bundan. Yəni, həqiqətən müsəlman belə fikirləşə bilər, baxır ki, kafirdir, küfr edir Allaha, ancaq Allah subhanahu wa ta'ala ona bol neymət verir bu dünyada. O neymətinin sayılı hesabını yığıb yığışdıra bilmir. İnsan düşünür ki, əgər bu Allah küfr edirsə, Allah əvəzində niyə verir? Niyə buna bu qədər var dövlət verir, oğul uşaq verir? Bunu Allah təbarəkə və teala Peyğəmbərinə deyir ki, yəni baxıb belə şeylərə təəccüblənmə. İndi cavabını verir ki, Allah niyə belə edir? İnnəmə yuridullahu liyuəzzibəhum bihə fil həyətid dünya. Allah o bol var dövləti, oğul uşağı ona görə verir ki, dünyada onlara əzab versin. Əgər fikir versəz, görəcəksiniz ki, pis kafirlər, hansı ki, malı, övladı çoxdur, onlar onun bəlasıdır. Onlar ona bu dünyada əzabına səbəb olur sonunda. Əvvəlində ya sonunda. Deyir ki, İnnəmə yuridullahu liyuəzzibəhum bihə fil həyətid dünya. Allah həmən o çoxlu var dövlətlə, oğul uşaqla onlara bu dünyada əzab vermək istəyir. Və təzhəqə ənfusuhum və hum kafirun. Və o verdikləri ilə onların başını qatıb canlarını kafir kimi almaq istəyir. Bəzən birinin bu dünyadan çoxlu payı var, nəsibi var. Qıraqdan insanlar baxıb həsəd aparır. Ancaq Allah ona görə verib ki, Allah istəyir ki, o kafir kimi ölsün. Səbəb budur. Allah özü deyir. Və təzhəqə ənfusuhum, nəfslərini almaq istəyir. Və hum kafirun, kafirkən. Yəni Allah onlara hidayət istəmir. Və yəhlifuna billahi innahum laminkum və ma hum minkum. Deyir, onlar Allah'a and içirlər ki, sizdəndirlər. Münafiqlərlə bağlıdır. Allah'a and içirlər ki, innahum laminkum, onlar sizdəndirlər. Və ma hum minkum. Onlar sizdən deyirlər. Allah təbarəkə və teala insanların muamiləsini qəlblərinə görə edir. Biz isə zahirlərinə görə. Münafiqlərin hamısını Allah subhanahu teala tanıyır. Allah subhanahu wa ta'ala insanlarla bu dünyada həm də ahirətdə muamiləni qəlblərinə görə edəcək. Biz isə ancaq zahirə görə edirik. Allah subhanahu wa ta'ala Fəth surəsində deyir ki, ağacın altında sənə beyyət edənlər Rizvan beyyətində. Allah onlardan razı qaldı. Və alimə mə fi qulubihim. Allah onların qəlbində olanları bildi. Orada 1300 nəfər insan Peyğəmbərə beyyət edib. O sahabə toplumu. Allah subhanahu teala onların hökmünü nəyə görə verir? Deyir ki, və alimallahu mə fi qulubihim. Qəlblərində olanı bildi. Lakin biz kimlərəsə İslam hökmü verəndə, pis yaxşı hökmü verəndə qəlbinə görə vermirik. Zahirinə görə veririk. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə deyir ki, İnna Allah la yanzuru ilə əcsamikum və la ilə suvarikum. Allah sizin cisimlərinizə, surətlərinizə, mal dövlətinizə baxmır. Və lakin yanzuru ilə qulubihim. Qəlblərinizə baxır. Allah qəlblə müamilə edir.
Və sonra Allah subhanahu wa ta'ala ahirətdə də hökmümüzü qəlbimizə görə verəcək. Əməlimizlə dünyada yanaşı, həm də qəlbimizə görə bizə hökm verəcək. Yevmə lə tənfəu məlun və lə bənun. O gün nə mal, nə övlad fayda vermir. İllə mən ətəllaha bi qalbin salim. Allahla səlim qəlblə görüşə gələndən başqa. Deməli, Allah qiyamət günü hökmü qəlbimizə görə verəcək. Səlim qəlb, yəni içində şirk yoxdur, küfür yoxdur, kibir yoxdur. Səlim, təmiz qəlb. Onun üçün biz dünyada təharət edirik su ilə, qüsul alır, dəstəmaz alır. Qəlb, vacib olan qəlbin qüsuludur. Qəlb təmiz deyilsə, istəsən bütün dünyanın suyu ilə çim. Qiyamət günü gedəndə sən o bütün dünyanın suyu ilə çimib getməyin təmizə çıxartmayacaqsan. Qəlbin necə gedirsə, onunla da sənə hökm veriləcək. Onun üçün Allah subhanahu ta'ala deyir ki, onlar anlıçıdırlar, sizdəndirlər. Ancaq Allah bilir axı onları. Deyir ki, وَمَا هُمْ مِنْكُمْ Sizdən deyirlər. Allah subhanahu wa ta'ala deyir ki, وَمِنْهُمْ مَنْ يَلْمِذُكَ فِي السَّدَقَاتِ Onların içərisində elələr vardır ki, münafiqlərdən gedir yenə söhbət. Sənə tənə edirlər, dil uzadırlar, sədəqələr mövzusunda. فَاِنْ اُعْتُوا مِنْهَا رَدُوا O sədəqələrdən onların özünə versən, razı qalacaqlar. وَاِنْ لَمْ يُعْتَ Əgər verməsən, وَاِنْ لَمْ يُعْتَ مِنْهَا اِذَا هُمْ يَسْقَطُونَ Görəcəklər ki, qədəblənirlər. Dünyadan verirsən, razı qalırlar. Dünyadan kəs, qədəblənəcəklər. وَلَوْ أَنَّهُمْ رَضُوا مَا آتَاهُمُ اللّٰهُ وَرَسُولُهُ Onlar əgər Allahın və Rəsulunun onlara verdiklərindən razı qalsaydılar və qalu desəydilər ki, həsbunallah Allah bizə yetər Səyu'tinallahu min fadlihi Allah öz fədilətindən bizə verəcəkdir. Və rasulihi və onun rəsulu İnnə ilallahi rağibun Biz Allahın razı salmağını istəyirik. Yəni Allah deyir ki, kaş ki belə deyərdilər. İnnəməs sədəqatu lil-füqara vəl-məsəkin Tövbə surəsi 60-cı ayət. Bu ayət vacib sədəqə zəkatdır. Kim həmən o vacib sədəqəni haqq edir, onlarla bağlıdır. Allah subhanahu wa ta'ala deyir ki, innəmə hasır deməkdir. Yəni hasır innəmə yalnız. Yəni heç kimə olmaz bunlardan başqa. Mənası budur. İnnəmə hasır cümləsidir. Yəni elə bir ki, hamını bir kənara qoyursan, başqa bir qrupu isə hasır, bizdə hasar sözü var, hasır. Hasarlamaq yəni. Çərçivəyə almaq. İnnəməs sədəqatu lil-füqarai vəl-məsəkin Sədəqələr, vacib sədəqələr yalnız fəqirlər üçündür. Vəl-məsəkin, miskinlər üçündür. Fəqirlə miskinin fərqi nədir? Fəqir o kəsdir ki, yoxdur içnəyi. Yəni, ən son pis durumda olan adam fəqir. Miskin isə varıdır, lakin çatmır. Fərqləri budur. Allah subhanahu ta'ala ədalətidir. Deməli, sədəqəni, zəkatı verəndə də baxmaq lazımdır. İkisi hansı daha möhtacdır? O, sonra o. Bunun mənası budur. Ona görə katib burada 2 dəfə deyir və alimlər də açıqlayırlar. Fəqir, miskin fərqini belə bildirirlər ki, fəqir budur, miskin də budur. Vacib sədəqələr yalnız lil-füqara vəl-məsəkin fəqirlər və miskinlər üçündür. وَلَعَامِلِينَ عَلَيْهَا Zəkatın məmurlarının üçündür. Yəni, İslam dövlətində zəkat idarəsi olur. Onu yığanlar, hesablayanlar, paylayanlar və s. və ilə. Onların pulu zəkatdan verilir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kimə bir vəzifə vermişiksə, maaşını da biz veririk. Yəni, kimsə bu ümmətin işi üçün çalışırsa, ümmət onun maaşını ödəyir. Zəkatdan, fidyədən, qənimətdən, yəni İslama pullardan gəlir. O İslama gələn pul kafirdən cizyə gəlir, döyüşdən qənimət götürülür. Bəzi yerlərdə cürəbədürə fidyə hökmləri var. Tacirdən, ticarətçidən, əkinçidən xərac götürülür. Tacirdən zəkat alınır. Bunlar hamısı Allah və Rəsulunun əmr etdiyi vergi növləridir. Yığılır Beytulmala. Və o dövləti quran və onu idarə edən, İslamı əyaqda saxlayan kim varsa, hamı puldan haqq edir. وَلَعَامِلِينَ عَلَيْهَا Bu tək elə bu zəkatı yığan deyil. Ümumiyyətcə, İslam əmirliyində
dinə aid olan bir keşikçidən tutmuş, bir məscid imamından tutmuş, qazidən tutmuş, polisdən tutmuş, hər bir kəsə aiddir. Hamısının pulu Allahın fərd etdiyi, yığılan pullardan verilir. وَلَعَمِلِينَ عَلَيْهَا Zəkat məmurları, yəni həm də bunlarındır, bu üçüncü qrupdur. وَالْمُعَلَّفَةِ قُلُوبُهُمْ Qəlbləri İslama islişməkdə olanlar üçündür. İnsanlar İslama görürsə meyillidirlər, gəlirlər. Onlara da zəkatdan pul düşür ki, həvəslənsinlər. Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi ərəb qəbilələri İslama gəldikdə zəkatdan və qənimətdən onlara çoxlu verib. 100 dəvə, 50 dəvə, çoxlu var dövlət verib ki, həvəslənsinlər. Bu ayətə binaən. Düz alimlər burada ixtilaf edirlər. Məhzəbin ikisi deyir ki, bu nəsx olub, ikisi deyir olmayıb. Bəzi alimlər deyir ki, bu nəsx olub. Əbu Bəkirin xilafətində Əbu Bəkir buna əməl etmək istəyir. Bəzi İslama girən tayfalara vermək istəyir puldan, zəkatdan. Ömər gəlir deyir ki, bu o vaxt idi, indi deyil, izah edir. Əbu Bəkir vermir bunu. Bunu gətirib deyirlər ki, nəsx olub. Bəzilər alimlər də deyirlər ki, yox, nəsx olmayıb, belə qiyamətə qədər qüvvəsindədir. وَالْمُعَلَّفَةِ قُلُوبُهُمْ Qəlbləri İslama islişməkdə olanlar. Dördüncü adam. وَفِي الرِّقَابِ Qulların azad edilməsində. Bu 5-ci adamdır. Riqab qul. Misal üçün, bir müsəlmandır, kölədir. Zəkatın pulundan xərclənib, onun azad edilməsinə xərclənir, haqq edir onu. O müsəlman həmən zəkatın pulundan haqq edir ki, azad olsun, qul olmasın. İndiki bugünkü dövrdə də var, elə bax, müsəlmanlar var, əsirdir, və yaxud da türmədədir. Azad olunmasından ötürü müsəlmanların zəkatının pulundan haqq edir o adam. Sonra 6-cı adam وَالْغَارِمِينَ Qarim müqatil, mücahid, döyüşçüdür. Allah yolunda savaşan kəslər zəkatın pulundan haqq edirlər. Zəkatın pulundan onlara düşür. Niyə? Çünki döyüş maddiyyat pul tələb edir, döyüşcə. Onlar da həmən bu vacib olan zəkatın pulunu haqq edirlər. Bu neçənci adam idi? 6-cı adam. 7-ci adam və fi səbilillah. Həmsinin zəkatın pulu fi səbilillah. Burada artıq qeyri-müəyyəndir. Bu adam qeyri-müəyyəndir. Kimliyi deyilmir burada. Demək, fəqirdir, miskindir, zəkat məmurudur, İslama qəlbi sinişməkdə olandır, azad olunmaq üçün kölədir, hansı ki, pulla, zəkat pulla azad edilir. Mücahiddir. Bunlar hamısı bəllidir ki, bunlar zəkatdan haqq edirlər. Ancaq bu 7-ci adam Allah subhanahu wa ta'ala bunu qeyri-müəyyən buraxıb. Deyir ki, və fi səbilillah. Allah yolunda. Kimə? Burada deyilmir kimliyi. Ancaq alimlər ittifaq ediblər ki, və fi səbilillah Allah yolunda, Allahın dini üçün çalışan, çalışılan hər bir şey. Misal üçün, zəkatın pulu ilə nə ki Allah üçün edilir bir şey, vakf. Misal üçün, mədrəsə tikilir, kitab sap edilir. Bir mədrəsə açılıb, orada elm tələbələri oxuyur. Və yaxud da İslam dövlətində alimlər, elm tələbələri, qazilər, hamısı zəkatın pulunu haqq edir. Əbu Hənifə rahiməhullah məşhur tacir olub, ilin sonunda zəkatını hesablayanda, zəkatını çıxardanda, hamısını Küfədə, Bəsrədə, mədrəsələrdə olan alimlərə və elm tələbələrinə göndərirdi. Bu ayətə görə. Niyə? Çünki fi səbilillah Allah yolunda dinin iqamə edilməsinin əsas elə birinci qüvvəsi həmən o cəmaatdır, o toplumdur. Alimlər, elm tələbəsi olmasa din yox kimi bir şeydir. Çünki dinin daşıyıcıları onlardır. Və fi səbilillah, Allah yolunda. Bu 7-ci kəs idi. Və İbn-i Səbil, 8-ci adam, sonuncu adam, İbn-i Səbil, səfər edən adam, yolçu. Misal üçün, hər hansı bir mübah, bir sünnət olan bir əməl üçün gedir. Müalicəyə gedir, elm öyrənməyə gedir, nəsə bir iş dalınca gedirsə, səfərdədir, imkanı yoxdur, ehtiyacı var. Həmən adam da zəkatdan haqq edir. Və bu, bütün bu insanları bildirəndən sonra Allah subhanahu wa ta'ala sonunda deyir ki, faridatan minallah. Allahdan bu bir fərzdir. Bu onu göstərir ki, bu qrup yoxdur, bu adamlar bildirilən, bu haqq edən adamlar. Bunlara Allah subhanahu wa ta'ala fərz edir, yəni bu müstəhəb deyil, vacibdir. Əgər vacibdirsə, bunlardan kənara onu sərf eləmək nə olur? Həmən o vacib olan zəkatı keçərsiz olur. Çünki Allah subhanahu wa ta'ala fərz edir ki, bunlara çatsın. Faridatan minallah, vallahu alimun hakim.
Bu Allah'tan bir fərzdir. Allah alimdir, həkimdir. Tövbə surəsi 60. ayət idi bu. Subhanakallahumma bihamdik, əşhədu en la ilahe illa ente, estağfiruke ve etûbü ileyk.